Bu paytaxtın zibil yığan gəmisidir. Moskva çayı boyu hər gün şəhərin bir ucundan o birisinə dək 67 kilometr məsafəni dəfələrlə keçərək suyu zibildən təmizləyir. Əvvəlcə zibil bu böyük çalova doğru çəkilir. Sonra isə iri konteynerə yığılır. Buradakı zibil təkcə taxta, ağac və plastik butulkalardan ibarət deyil. Zibil yığan gəmi bəzən soyuducu və ya avtomobili də qaldırmalı olur. Bəzən isə gəminin toruna balıq da düşür. Gəmi kapitanı bugünkü gün ərzində sudan bunları çıxarıb. Bütün zibil konteynerə boşaldılır. Bu cür işin görülməsi hər bir şəhər üçün vacibdir. Olsun Moskva, Paris və ya Sankt-Peterburq. Çünki bu çay şəhərin şah damarıdır və şəhərin simasıdır. Moskva çayından hər gün orta hesabla 7 tona yaxın zibil qaldırılır. Ağac budaqlarından tutmuş boş araq şüşələrinə dək. Və burada hətta taburet də var. Toplanan zirzibildən müxtəlif əşyalar çıxır. Tapıntıların sahibləri əşyalarını tələb etmək üçün cəld tərpənməsələr, həmin əşyalar zibilliklə birlikdə Moskva zibilxanasına daşınacaq.